Bu arada bir neçə saat bundan qabaq Sahil Babayev nə dedi? Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev dedi. Son 5 ildə Azərbaycanda minimum pensiyalar 2,5 dəfə, minimum pensiya 2,5 dəfə. Minimum pensiyalar 2,5 dəfə. Orta pensiyalar 2,1 dəfə. Sosial müavinətlər və təqaüdlər 5 dəfə. Ünvanlı sosial yardımın aylık məbləği ise 3 defa artık. Aya mən başa düşmüyorum. Aya bu götünlə mi bunu bu bir araştırmasına aparıbdır. Ümumiyyətlə sosial islahatlar 4 milyondan çox vətəndaşımızı əhalidir. 4 milyondan çox adama sosial yardım edilmişler. Aya, aya yalansa erməni manisyan var. O nənən manisyanın coruna it sıçsın. Deməli bu sosial ödənişin məbləği 4 milyar, məbləği 7 milyard manata qədərdir. Qeyd edək ki 24-cü ildə ünvanlı sosial yardımın məbləği 270 manat olacaq. Yaxşı, özün deyirsən ki 24-cü ildə ünvanlı sosial yardım 270 manat idi. 5 il bundan qabaq neçə idi ki? 5 il bundan qabaq neçə idi ki? Veyahut 5 il bundan qabaq çayın kilosu neçəyə idi, qəndin kilosu neçəyə idi? Təsəvvür edin ki, burada nə deyir? Hemen bilirəm, yaşa göre pensiya yazır burada. 2,10 orta pensiyalar 2,1 2. Pensiyacılar yaşa göre nə alırdı? Böyle 5 il bundan qabaq 180 manat alırdı. İndi deyirlər 270 manat olacaq. Mən başa düşmüyorum, bu 2 dəfədən yuxarı mı deməkdir, yoxsa bir neçə faiz mi deməkdir? Dəlixanadır Köpüklü xarabası. Əzizən vətənlər, dəyərli soydaşlar. Deməli, burada tez-tez xəbərlərimi verim sizə. Bu arada mən bu xəbəri çatdırım sizə. Dəyərli mədələm, dəyərli soydaşlarım, bildiyiniz kimi, bildiyiniz kimi